Hörmətli cənab prezident, zati aliləri, ilk növbədə dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Qədim tarixə malik olan ölkənizdə olmağımdan çox məmnunam. Bu səfər Misir-Azərbaycan əlaqələrinin inkişafına böyük töhfə verəcək. Keçən il biz prezident Əs-Sisini Azərbaycanda qəbul etmişdik. Bu il mən səfər edirəm, yəni bu onu göstərir ki, siyasi diyaloq müntəzəm xarakter daşıyır və biz razılaşdıq ki, bundan sonra da bu siyasi diyaloq davam etdirilsin. Mən prezident Əs-Sisini Bakıda keçiriləcək COP29 konferansına dəvət etdim və şadam ki, mənim dəvətim qəbul edilmişdir. Eyni zamanda bildirdim ki, Misirin COP27 sədriliyi və ev sahibliyi böyük uğurlarla nəticələndi. Bu münasibətlə həmkarımı təbrik etdim və eyni zamanda Misirin bu sahədəki təcrübəni öyrənmək üçün müraciət etdim və bizim nümayəndələrimiz daim təmasdadırlar. Beynəlxalq məsələlərin müzakirəsi zamanı aydın oldu ki, fikir ayrılığımız yoxdur. Bütün beynəlxalq məsələlərdə bizim fikrimiz üst-üstə düşür. Biz əslində beynəlxalq təşkilatlar çərçivəsində fəal çalışırıq, o cümlədən BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində fəal əməkdaşlıq edirik. İslam həmrəyliyinin gücləndirilməsi istiqamətində birgə səylər göstəririk. Bildiyiniz kimi, 4 il ərzində Azərbaycan Qoşulmama Hərəkatına sədrlik etmişdir Misirin dəstəyi ilə və bu sədrliyin nəticəsi olan bu hərəkat daha böyük imkanlara malik olmuşdur. Fələstin-İsrail münasibətlərinin tənzimlənməsi və müstəqil Fələstin dövlətinin yaradılması biz Qoşulmama Hərəkatına sədrlik etdiyimiz zaman hər zaman diqqət mərkəzində idi. Bir çox tədbirlər keçirilmişdir və Azərbaycanın mövqeyi bir mənalıdır. Müstəqil Fələstin dövləti qurulmalıdır. Şərqi güc onun paytaxtı olmalıdır. Bugün Qəzada yaşanan faciə tezliklə dayandırılmalıdır. Müharibə dayandırılmalıdır. Və bütün məsələlər danışıqlar yolu ilə həll olunmalıdır və mən prezident Əs-Sisiyə bildirdim ki, Misirin bu istiqamətlərdəki səylərini biz dəstəkləyirik və Misir tərəfindən irəli sürülmüş təşəbbüslər diqqətə alınmalıdır.